Kırmızı Sevastopol şəhərində hava hücumundan müdafiə sistemleri işe düşüb. Bu haqda olan görüntülər sosial şəbəkələrdə yayılıb. Sevastopol şəhərinə rusların təyin etdiyi qubernator Mikhail Razvojeyev açıqlamasında bildirib ki, müdafiə sistemlerinin işe düşməyinə səbəb təlim məqsədlidir. Ukrayna tərəfi isə buna səbəb kimi rusların özlərini vurmasını göstərib. Qeyd edək ki, hava hücumundan müdafiə sistemleri eyni zamanda Kırımın Saki rayonunun Novo Fyodorovka qəsəbəsində də işə düşüb. Yayımlanan görüntülərdə atılan raketin rusların dənizdəki gəmilərindən birindən çıxdığı görünür. Она опять полетела. Матерь Божья, куда она? С корабля летит. Полетела, люди, полетела. Боже. В воду упала. Море. Блядь, аж руки трусятся. Извините. Я первый раз такое вижу. Фух, а что там? Корабля там нет. Всего лишь, да? Люди стоят, ничего не понимают.